Sensor uyğunlaşması və sensor gücləndirməsi nədir? İlk öncə uyğunlaşma ilə başlayıq. Sensor uyğunlaşması müəyyən zaman ərzində baş vermiş dəyişikliklər və sensor reseptorunun mütəmadi qıcığa verdiyi cavabdır. Mahiyyət etibarı ilə bu orqanizmin müəyyən bir hissəsindəki sensor reseptorlarının zəifləməsi deməkdir. Məsələn, əlimizi stolun üzərinə qoyaq. Əlimiz stolun üzərindədir. Oğucun içə də daxil olmaqla barmaqlarımızın hər tərəfində çoxlu sayda təzyiqi hiss edən reseptorlar var. Onların hər biri təzyiqə qarşı həssasdırlar. Əlinizin stola toxunduğu andan başlayaraq təzyiq reseptorları beyinə mütəmadi siqnal ötürür. Bir neçə saniyədən sonra reseptorlar beyinə siqnal ötürməyi dayandıracaqlar. Hətta bir müddətdən sonra əlinizin stola toxunduğunu belə unudacaqsınız. Bunun səbəbi uyğunlaşmadır. Gəlin bunu təzyiq reseptorlarını çəkərək izah edim. Əlimizdəki təzyiq reseptoru budur. Bu hüceyrə cismindən çıxan akson, bu isə akson terminalıdır. Əlinizi stola toxunduqda əlinizin ağırlığından yaranan təzyiqi burada göstərəcəm. Bu hüceyrənin fəaliyyət potensialının oyanmasına səbəb olur. Fəaliyyət potensialı beyinə ötürülür. Bir müddətdən sonra əlinizin hələ də stolun üzərində olmasına baxmayaraq, təzyiqdə heç bir dəyişiklik müşahidə olunmur. Bu hüceyrə artıq beyinə siqnal göndərmir. Lakin əlinizi stolun üzərinə bir az sıxsanız Bu zaman yenidən təzriq dəyişiləcək. Uzun müddət bu vəziyyətdə qalsanız belə, yenə də bir qədər sonra təzriq stabilləşəcək. Yəni artıq dəyişməyəcək. Kulasə uyğunlaşma budur. Orqanizmin müxtəlif hüceyrələrinin dəyişən qıcığa verdiyi cavaba uyğunlaşma deyilir. Qıcıq dəyişmirsə, deməli artıq beyinə heç bir məlumat ötürülmür. Bunun əksinə, gücləndirmə zamanı həssaslıq artır. Bu gücləndirmə ətraf mühitdə meydana gələn qıcıqlardan qaynaqlanır. İşıq şüasını götürək. Əvvəlki videoda görmə və işıq şüasının elektrik impulsuna çevrilərək beyinə necə ötürülməsindən danışdıq. İşıq şüası gözdəki fotoreseptoru qıcıqlandırır. Nəticədə bu ard-arda gedən bir neçə prosesi tətikləyir. Məsələn, o bir molekula toxunaraq onu aktivləşdirə bilər. Həmin molekula isə özlüyündə daha iki molekulu aktivləşdirə bilər. Aktivləşən iki molekul isə digər molekulları aktivləşdirə bilər və s. Yəni Gördüyünüz kimi bir işıq şüası bütün hüceyrələni oyandıra bilər. Fəaliyyət potensialına malik hüceyrə isə ona birləşən digər 2 hüceyrəni oyada bilər. Bu 2 hüceyrə də digər 2 hüceyrədə fəaliyyət potensialı yarada bilər. Nəhayət, oyanma beləcə davam edəcək. Bir müddətdən sonra hüceyrə tərəfindən beyinə göndərilən bütün bu siqnallar güclənəcək. Qısacası Gücləndirmə budur. Uyğunlaşma hüceyrənin həyati üçün çox əhəmiyyətlidir, çünki həddindən artıq həyəcanlanma hüceyrəyə xəter yetirə bilər. Hüceyrə məhf ola bilər. Deməli, uyğunlaşma çox vacibdir. Əgər burada təzrif reseptorları əvəzinə ağrı reseptorları olsaydı və beyinə çoxlu ağrı qıcığı ötürülsəydi, gəlin buna baxaq. Ağrı reseptorunu aktivləşdirən molekullardan biri qırmızı acı istoddur. Başqa bir videoda bu barədə danışmışıq. Əgər siz Həddindən artıq acı stewot yesəniz, hüceyrəniz ölə bilər. Buna görə də hüceyrənin həssaslığı azalmalıdır. Hüceyrənin sağ qalması və beynin artıq məlumatlarla dolmaması üçün hüceyrə ətraf mühitdə baş verən istənlən dəyişikliyə uyğunlaşmalıdır.